Gördüyünüz hər bir avtomobil üçün biz dostlar 2 həftə cəmsi çatdırılma müddəti sizdən istəyirik ki, 2 həftəyə maşınlar Bakıda olur. Və növbəti maşınımız bax bu Hyundai Accent 2016-cı il Bakıda 22.000-ə deyirlər bax bununla. 1.6 dizel sepli motor, 1.6 dizel sepli motor. Tərtəmiz Karyeka, yəni Karyonun daxili bazarı üçün istehsal olmuşdu. Bu o deməkdir ki, bizim də dizel yanacağı ilə problemsiz formada uzun müddət istifadə edə bilərsiniz, sürə bilərsiniz. 1K 2016 təkərlər yaxşı vəziyyətdə, 1.6 dizel sep motor, avtomat karobkadır. Bakı təhvil qiyməti gömrüyü özünüz eləsəniz, 6500 dollara Bakıya təhvil veririk sizə, 6500 dollara. Gömrüyü ələ biz eləsək, qiyməti olacaq 18.500 manat. Yəni yoxdur heç arada belə bir qiymətə. Çatdırılma müddəti cəmi 2 həftə təşkil eləyir. Görürsünüz, avtomat karobkadır, normal, səliqəli bir avtomobil, dəri salondur. Koca salon, salonda cırıq sökük yoxdur, normal, səliqəli bir salonu var. 4 şüşə qaldıranı, video registratoru. Normal, səliqəli bir avtomobildir və gözəl bir təklifdə düşünürəm ki, özünə dizel aksent axtaranlar üçün. Və bir daha qeyd edirəm, bizdə çatdırılma müddəti 2 ay deyil, cəmisi 2 həftəyə maşın əlinizdə olur. Alıb sata da bilərsiniz. Yəni alırsınız. Bakıda belə maşını 20 minə sizdən belə deyim göydə alınır 20 minə. Odur ki, maraqlanan dostlar 055 271 61 55 nömrəmizdən əlaqə saxlaya bilərlər. 055 271 61 55 WhatsApp aktivdir. Çatdırılma müddəti 2 həftədir. Hər növ avtomobillərin yoxlanır. Sürətli formada çatdırılması bizdədir. Buyurun əlaqə saxlayın.